düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqlı edir imtina göstərim. Mən atlanmağa bir bina göstərin, ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırır misinim, soyuqqanlı olmaq üşüdüm. Tanrı daxil heç kim məndən ittifak göstərmir. Var olduğumu düşünmək tez-tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqlı edir imtina göstərin. Mən atlanmağa bir bina göstərin, ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırır misinim, soyuqqanlı olmaq üşüdüm. Tanrı daxil heç kim məndən ittifak gözləmir. Çatmır göylərə səsimiz nəsiyyətiylə böyümüşün. Göy qurşağının nə olduğunu haqqara tibilərdən öyrənən nəslin. Güneşi görə bilmirik başımızın üstünü göydərənlər kəsib. Ama istəyirlər güllər böhrələnsin hər daim. Mənim uyğusum uzanır, siz Pinokyosuz burnumuz uzanır. Çəkilən bir paket uyğusuzluq sarır, o da uydurub uzadır. Anlayırsan ki əqiqət bildikləri bir kimsə götündən uydurub qısası mənə dəymə. Qoy öz bataqlığımda eşələlim, çatsın öz adamlığımla keşəlim. Qaxsın göz qapaqlarımda meşələri, dənizləri, çayları, dağları görüb tanıyım. Mənə dəymə. Qoy öz bataqlığımda eşələlim, çatsın öz adamlığımla keşəlim. Qaxsın göz qapaqlarımda meşələri, dənizləri, çayları, dağları görüb tanıyım. Xoşbəxtliyin ibadət sayıldı bu ölkədə. Kafidən mən ölkədən dahilər yarı döngədə anidən qoyub qaçıb. Köhnələr ölməyə tabələr, rəyat təcrübələrini sıfıra bölməyə tabələr. Problem məqsədsiz sabahlara açılan bu rutinə heç cür alışmamağımızdır. Bizdən tələb olunan marağı itirməsinlər deyə izləyən uşaqlara bu filmin sonu haqda heç də danışmamağımızdır. İnsan öz ilginin öləcəyini bildiyi an keçirdiyi şokun nəticəsi cənnəti yaradır ki, qoy qaçsın burdan əlaçsız qullar. Qoy qaçsın burdan əlaçsız qullar.